Mənəviyyat o şeydir ki, o düşüncə tərzində insanı islah eləyə bilər. Məsələn, Allahutaal Qurani-Kərimdə deyirmi Cənkəbə surəsinin 45-ci ayəsində: "Namaz insanı pisliklərdən saxlayır." Bəli. Bir namazın ki, qudratı mənim pisliyimin qabağında sən çəkə bilmirsə, mənası budur namaz anlamı Qurani-Kərimlə bu anlamla yoxdur. Bir formakı var, bir namazın ki, ruhiyyəsi yoxdusa, onun fiziki formasının bir dərəcə dəyməz. Bəli. Bir oruç ki, məsələn onun Mənavi dirliyi, ruhiyyəsi olmasa, onun cansızlığı, belə ruhsuzluğu bir cansız bir əşya kimidir. Allah Mütəal bizi hatan digər əşyalarla, nəbatatla, heyvanatla bizi nədən seçib? Bizim ruh fərqimizlə. O ruh çu bizim mənəvi anlamlarımızın özündə gələn ruh ola. Bəli. Əgər bu işlər fizyoloji, fiziki bir şeyə malikdirsə, Baxırsan ki, nəbatatın özünün bir fiziki qanunları var. Bəzi güllər var, görmüsünüz də. Əlbəttə. Nəbatatda bəzi güllər var. Bəli. Axşam çağı olanda açılırlar. Bəli. Səhər onları günburan kimi solurlar. Bəli. Bu fiziki hərəkətin insanda da bu cür olsa, ruh fərqiyyəti olmasa, onda bundan heç bir fərqi yoxdur. Düşüncəvi varlıqlarda bu səviyyədə olsa, bundan da aşağı vəziyyətdə üçün bu düşüncəsiz varlıqdır, iradə ilə idarə olunur. Bəli. Bu iki düşüncəli varlıqdı, iradəsini itirib onlardan da alçaq bir vəziyyətdədir. O mənəviyyat ki, insanın islah etmə qüdrəti var, ona mənəviyyat deyirlər. İndi bu mənəviyyatın da vəhdəti olsa çox ali. Ki, mə'əl əbrar mənəvi vəhdət budur ki, gələcəyi yaxşılarla adam bir cərgədə ola.